Sumqayıtın mərkəzi ilə yanaşı nispətən kənar ərazilərdə də seçki prosesi uğurla və mütəşəkkilliklə aparılıb. 44 saylı Sumqayıt Xızı Seçki Dairəsinin Hacı Zeynalabdin qəsəbə 6 nömrəli tam orta məktəbində yerləşən 23 saylı məntəqəsində sakinlər namizədlərinə səs veriblər. Qəsəbəmizin sakinləri fəal iştirak edirlər və biz də siyahlarımızda həm işləyirik, qeydiyyat aparırıq. Bizim məntəqəmizdə 981 nəfər seçicimiz qeydiyyatdadır. Hər bir seçiciyə ayrıca bildiriş verilib, yəni seçkilərə dəvət alıb, təşviqat işi aparılıb, yəni seçki barədə məlumatlar çatdırılıb. İlk dəfə səs verənlərimiz 7 nəfər gəldi. Məntəqə açılan kimi ardıcıl olaraq 7 nəfərimiz gəldi. 44 saylı Sumqayıt Xızı Seçki Dairəsinin Hacı Zeynalabdin qəsəbə 19 nömrəli tam orta məktəbdə yerləşən 21 saylı məntəqəsində 1231 seçici qeydiyyata düşüb. İlk dəfə səs verənlərin sayı isə 8 nəfər olub. Məntəqə web kamera ilə təchiz edilib. Qeyd edək ki, Hacı Zeynalabdin qəsəbəsi üzrə 31 nəfər bələdiyyə üzvlüyünə namizədliyini irəli sürüb. Seçkilərə 8:00-da start verilib və 19:00-da yekun vurulub. Elvin Qudrətov, Şəmistan Fikrətli, İlbrus İsmayılov, Dünya TV.